Salam, hörmətli qonaq ləzərimiz. Bu günlərmiz Masazır qəsəbəsində yeni tikilən 6 nömrəli məktəbin yanında şəxsi tikili 3 mərtəbəli evimizlə məni tanış edirəm. Ümumiyyətlə 6 stol torpaq sahəsi üzərində inşa olunub. Bir də fasad görünüşünü göstərdim. Bax belə bir fasad görünüşündədir. 3 mərtəbədir. Onu xatırladım. Burada da yenə də evin altında, yəni əlavələr qaraş mövcuddur burada. Sol tərəfdə evin önünə manqal nəsidir, təndirxana da mövcuddur. Evin də digər ərazilərini göstərsəm isə bax belə bir gözəl bir manqal da burada mövcuddur burada. Burada kladovkalardır, burada əlavə olaraq e, manqal yanında moykadır. Yəni qab qazaq yumaq üçün. Burada da belə bax gözəl bir ağac gül tənəklər əkilib burada. Və burada sol tərəfdən də evimizin məsafəsi mövcuddur. Onu da göstərdim sizə. Evimiz bir dəfə xatırladım, şəxsə tikilib. 310 kvadrat dümdü tikinti sahəsi deyir. Bax burdan göstərdim sizə evin yəni hasarla tikilməyib. Hamısı hasarın aralığı tikilib. Burda gördüyünüz kimi giriş darvazasıdır. Rahatcının həyətinə 3-4 dənə maşın daxil olur. Həyət tamamilə döşənilib. Evimizin giriş qapısıdır və burdan qarajdan da evimizə giriş hissəsi var. Elə indi dəqiq onu da göstərəsəm. Bura isə evimizin bağı-bağçasıdır. Burada it saxlamaq üçün əlavə olaraq burda gördüyünüz kimi yer hazırlanılıb ki, burada itlər saxlanılır burda. İndi isə bağı-bağçası ilə, burda gördüyünüz kimi bağı-bağçası dedikdə, burada bütün e, meyvə ağacları da mövcuddur burda və el, bağın giriş hissəsində bax burda qozquş güllərdir. Və buradan da mən dəsə evimizin bağa bağçasına mən çaşım. Bura çox gözəldir. Elə bir ki meşədəsiz onu da xatırladım siz. Bax belə meşəlikdir bura. Bütün sortlar ağaclardan mövcuddur. Ərinin atmış gilası, vişnəsi, alması, bütün danə meyvə ağaclarıdır siz. Hamısı burada mövcuddur. Burada gördüyünüz bax gilasları cilas, görürsüzsə, onu da sizə görsədim. Bax belə bir gilaslar mövcuddur burada. Hamısı da böyük ağaclardır. Bax belə bir gözəl bir ağacdır. Bişnə ağacıdır gəlin də əritdi. Bax, tənəklərdir, alçadır, göyçədir. Bütün ağaclar burada mövcuddur. Ümumiyyətlə alçot torpaq sərtin üzərində 310 kvadrat ümumi evimizin tikinti sahəsidir. Burada da gəlin də qoz ağacının var, bişnələrdir, fındıq ağacıdır. Burada gəlin də alça ağaclarıdır. Bax, belə bir gözəl bir meşəlikdir bura. O ilə də mən tanış edim. Və burada torpaq xassəsi e, tam əkin e, əkmək üçün tam e, Çox gözəldir burada. Onu da xatırladım sizə. Burada nə atəkək sizə burada. Tum atırs yerə. Həm tum da burada bitir. Onu da xatırladım sizə. Bax belə bir gözəl bir həyətimiz var. Mövcuddur. Bu da əri ağacımızdır. Bəhər verən ağacıdır. Onu da göstərdim sizə. İndi isə evimizin, eee, tendir xansına da mən sizi tanış edim. Bax bura gördüyünüz kimi həyət bazası, bax belə bir gözəl bir həyət bazası mövcuddur. Heyva var. İndi isə mən sizi Tandır xonasını tanıtdım. Burdan da bir daha məsələ bağ və bağçasını görsənəm və xatırladım ki, evimiz məsazada ən hündür yerlərində birində inşa olunub. Burası həyətdə olan sanata qovşağıdır. Oraya da mən sizi tanıtdım. O, ev. Burada da gəldikdə həm dekorativ güllər, həm də yeməyi bağ ağacları mövcuddur burada. burada. Mərkəzi kanalizasiya sistemi, evin torpağın tam mülkiyyəti sənədləri mövcuddur. Burası evimizin biremizin e, toxu saxlamaq üçün əlavə olaraq setkalanmış, tikilmiş toxu üçün saxlam saxlamaq üçün bura torpaq sahəsidir. Burada yenə də əlavə olaraq ağaclar mövcuddur burada. Və burada evimizin təndirxanasıdır. Onda işlək vəziyyətdədir. Xatırladım ki, bu təndirxana həm e, qazla, həm də odunla istifadə edə bilərsiz. Onu da xatırladımsa, bax bunu görürsüz, qazına kimi çəkilib. Odunla da qazanda istifadə eləyir. Bura isə evimizin ə həyətində olan kaudovka da əlavə əşyalar bura yığılır. İndi isə evimizin içini siz tanıdıcəm. Fasad tarçovka emosiyası 4 dəbramı qoşa daşdır. Mərtəbələr arası hamısı malat betonla təcis olunub. Bura evimizin garajıdır. Yəni evin altını garajdır. Buradan garajdan da evə giriş mövcuddur burada. Burada da yəni əlavə olaraq mətbəx var ki, burada. Yəni yəni mətbəx üçün də istifadə əlavi yeri nədir? Bu axıdakı turşular da məsələn nəsə istifadə etmək üçün burada bişirə şey düşə bilərsiz. Bax, belə bir qaraşəsi, bura qaraşəsi ilə rahatcına 2 dənə maşın rahat daxil olur. Bax, bu gördüyünüz də betondur. Onu da xatırladınızsa, burdan da giriş mövcuddur və evimizin giriş dəsinə də məni tanış edəcəm. Və ərelən dəqiqədə evimizin panalaması ilə məni tanış edəcəm. İndi isə evimizin birinci mərtəbəsində mən tanış edirəm. Burda gördüyünüz kombi sistemi də çəkilib, burda hazır işdə vəziyyətdir və yerdə metalla döşənilib, istupo oldu. Bu qarajdan girən yerdir. 10 kvadratmsa, bax burdan görürsünüz, qarajdan girən yerdir. Və burda ikinci mərtəbəyə baxın. Təklif edirəm və sonra üçüncü mərtəbəsi mövcuddur burada. Burada evin həm avlodof kimi istifadə edə bilərsiniz. Bax belə bir avlodof kimi də və ya istəsor burada sanata qoşa da bilərsən. Yəni, Arzusun öz təyinin asladır. Yəni hal-hazırda evin yərisi sanata qoşa eləmiyib, yəni, edə bilərsə burada ele ə, elektrik sistemi, su sistemi, burada kanal sistemi mövcuddur burada. Və burada sol tərəfdə isə evimizin mətbəxidir və mətbəxdən sonra burada sağ tərəfdə yenə yəni, avlodofusudur. Bax belə bir gözəl bir Mətbəx burda mövcuddur. Hə yəni evimiz istəyə görə əşyaları da satıla bilər, əşyası satılır. Yəni alıcının öz zövqünə asılıdır. Hə Evimizin hə? qiyməti e, 300 min manata satışa çıxıb. 6 stol torpaq sahəsinin üzərində inşa olunub. 310 kvadrat evinə torpağın tam mülkiyyətinə hətta qaydasında. Əgər bank istəyə kredit ayırıbsa, bankla da evimizi əldə edə bilərsiz. Bütün pəncərələr hamısı öz həyətinə baxır. Real alıcılara sözsüz ki, endirim olunacaq. Onu da xatırladımsa, indi isə ikinci mərtəbəsi ilə mən sizi tanış edim. Burada da evimizin ikinci mərtəbəsi, burası evimizin pirəkan qalxan üçüncü mərtəbəsinə qalxır. 1-ci növdə ikinci mərtəbəsinə mən sizi tanış edim. Solda evimizin qonaq otağı da balkona çıxışdır və burada sağda yəni də əlavə olaraq bir otaqdır və sağ tərəfdə yəni mətbəx mövcuddur burada və sanitar qoruşağıdır. 1-ci növbədə mən sizi bax bu otağı ilə tanış edim. Belə bir gözəl bir otaq və pəncərə yəni də xatırladım hamısı bir baş öz həyətinə baxır. Yeri manat beton və parketlə tərtib olunub. Kombi istilik ləzətdir. Pəncərəsi. pəncərəsi də öz həyətinə baxır birbaşa. Və burada bu otağımızdan, yəni əlavə olaraq burada ikinci mərtəbə stolov üçün əlavə olaraq, belə bir mətbəx mövcuddur burada. Gördüyünüz bu mətbəx məimizin evin üstünə qalacaq. Mətbəx məiminin də sabah stolsu da burada rasını qoyub istira etmir olar. Bu pəncərəsi birbaşa yenə yəni, də xatırladım öz həyətinə baxır. Bütün pəncərə hamısı reşotqanla tərtib olunur. Evimiz bir də xatırladım əşyalı və əşyasız satışı mümkündür. Əmimizin saçı 300 min manata satışa çıxıb sözsüzdir. Əl alıcılarına endirim olunacaq. Qaplar da hamısı göydür, hansısa bahalı qaplardır, hamısı qoz ağacı ilə, şabalı ağacı ilə hamısı təsirs olmuş qaplardır. Burada isə Əmimizin Sanoze-dir. Bradistpolla təsirs olmuş, onu da xatırladım sizə. la 3-cü mərtəbəyə qalxım. Biləkəm, bu burdan da yenə də əlavə olaraq bir dənə bax belə bir gözəl bir qonaq otağı mövcuddur ki, elə burdan da birbaşa düz görünür, panoramadır. Bax belə bir gözəl bir evimizin qonaq otağı mövcuddur. Burada kreslolar bax yığılıb, burda da saxta təftə yana yəni, ustosu qoyulub burda. 2 dənə pəncərə burda mövcuddur. 2 dənə də pəncərə burda mövcuddur ki, bir başı öz həyətinə baxır, bağ-bağçasına baxır. Bax, gördüyünüz bağ-bağça hamısı bu evimizə aiddir. Və bu qonaq otağından da burda balkon mövcuddur. Bax, belə bir balkon mövcuddur burda qonaq otağından. Və burda əlavə olaraq yenə yəni də 2 dənə də eee balkon mövcuddur ki, bunu oynanda mən siz tanış edəcəm. Bax, burda evimizin karidor sistemindən yəni də yenə əlavə olaraq 2 dənə balkon mövcuddur ki, bu da bir başı öz həyətinə baxır göstərdim sizə. Buradan da bir başqa gözəl panorama var. İndi isə mən üçüncü mərtəbəsi ilə tanış edim. Hörmətli qonaq və əzarlarımız. İndi isə evimizin üçüncü mərtəbəsini tanış edim. Üçüncü mərtəbəsində hörmətli qonaq və əzarlarımız 1, 2 bura balkona çıxışdır. 3, 4 dənə otaq mövcuddur. Burada sağda da sanitariya boşalığıdır. İndi isə birinci növbədə sağdakı evimizin otağımızın daha doğrusu yataq otağı məansat idi. Bax gördünüz yuxarısı abşıqla təsiss olunub. Bütün pəndərlər hamısı ösəhdə nə vardı? O kombi sistem çəkilib hazır vəziyyətdədir. Yəni bir də xatırladım ki, evimizin yəni yuxarısı mansat idi, amma hündürlüyü 3.50 idi, onu da xatırladım sizə. Bara, sağ tərəfdə yəni əlavə bir yataq otağıdır. Bir də xatırladım. Üçüncü mərtəbədə 4 dənə yataq otağıdır. Bu gördüyünüz əşyalar deyimizincə qaladan, yəni alıcının istəyinə görə bu pəncərəsi birbaşa gördüyümüz öz həyətinə baxır. Hamısı jarus pərdəni təsirlə kombi sistemli bir vəziyyətdədir. Ümumiyyətlə evimiz çoxdan tikili köhnə tikilirdi, yaşlı evdir, onu xatırladım sizə. Burdan balkona çıxan qapıdır. Prosu ora indi qabanı kəsilib. Onu görsə də bilməyəcəmsə. Amma bu tərəfdən mən sizə göstərəsəm ki, bu otaqlarda hamısında balkon mövcuddur. Birbaşa düz yona panorama. Burası bizim üçüncü yataq otağıdır, üçüncü mərtəbədə. Burada da görürsüz, 2 dənə pəncərə mövcuddur burada. Kombi sistemi işlək vəziyyətdədir. Burada bax, geniş belə bir balkon mövcuddur burada. 2 dənə otağın qapısı birbaşa bax bu balkona baxır. Burdan da düz yönünə baxdıqları gördüyünüz kimi birbaşa panoraması mövcuddur bağ və bağçası ilə də mən sizi tanış edəcəm. Bax bu gördüyünüz bütün bax bu bağ, bağça hamısı bax bu evimizə aidddir. Bütün meyvələrdən burda mövcuddur. İndi isə sonuncu yataq otağı ilə mən sizi tanış edəcəm. Evimizin bir də xatırladım ki, 3-cü mərtəbə 3 metr 50 santimetr hündürlüyündədir. Və burası evimizin sonuncu yataq otağıdır. Belə bir yataq otağıdır bu gördüyümüz əşyalar da qalıdır. Alacən öz tərəfində asılıdır. Kombi sistemli işləyir. Vəziyyətdir. Bütün pəncərələr, balkon çıxışları hamısı rəcəmlə təsdiq olunub. Burdan da birbaşa duz yollarına panorama mən mövcuddur. Bəs 3-cü mərtəbədə yerləşən sanitar şey qoşaynı ilə məhsul tanış edim. Burada da balkonundan bax birbaşa öz həyətinə baxır. Onu da sizə göstərəm. Balkondu burada da. 3-cü hər 2-ci e, mərtəbədə də 3-cü mərtəbədə e, hər e, otaqlarda demək olar ki balkon mövcuddur burada. Həqiqətən 3 mərtəbəli, səhih, sanata qoşağıdır. Həqiqətən də gözəl bir səhih, sanata qoşağıdır. Əlavə məlumat üçün zəhmə vrə bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın. Yeni satışa çıxan evlərinə birinci növbədə siz tanış ol və siz inşallah ev olmayan insanlar Allah Taala belə gözərlər qismət etsin. Bir də xatırladım, evimiz bağlı, bağçalı, alt su torpaq səzən üzərində inşa olmuş. 3 otaqlı, 3 e, mərtəbəli, 8 otaqdan ibarət olan 310 kvadrat evimizin ümumi ikincici ipoteka yararlı, kupçalı evimizi də məsəl tanışt etdim. Ətraflı məlumat üçün zəng vura bilərsiniz.